İndi yanım baxaq görək. Daha bu oyunda, seçki oyununda baş qəhrəmanlar roldadır. Kimlə çıxış edir? 16 saylı Yasaman işin seçki dairəsi. Mən o gün dedim sizə, Abbasova Lalə Gülbaba qızı Qadın və Tərəqqi İctimai Birliyinin sədridir, öz təşəbbüsü ilə qoşulubdur. Abdullayeva Mehriban Əli qızı, Abiyev Altay Qadiroğlu, Bayramova Gülpəri Azər, Əlifxanov Fuad Əhmədxan dostlar, bir baxın görün bunlardan kimləri tanıyırsınız? Bu deputat seçiciləri parlament üzrə siyasət meydanıdır. Parlament siyasi fikirlərin toqquşduğu yerdir. Bu da o deməkdir ki, bugünə qədər xalqın tanımadığı, xalqı ilə təmasda olmayan, öz ideyaları ilə, öz mövqeyi ilə xalqa bəlli olmayan, özünü də doğrusu xalqa təqdim eləməyən hər hansı bir adamın parlament seçkisində iştirakı oyunbazlıqdır. Belələrinə qətiyyən yol vermək olmaz. Yaşı işıqlandırmaq olmaz. Onlara dur demək lazım. Yey, parlament sənin oyuncaq deyil ki, xoşum gəldi, gedim bilmən də yüksəmək haqqım. Yox, orada bizim taleyimiz həll olacaq. Onu görsən, bugünə qədər kimliyi ud xalqa deməmsənsə, bu rejimə münasibətini xalqa deməmsənsə, bugün ölkədə 30 ildə baş verənlərə münasibət bildirməmsənsə, sən nə haqqla çıxmışsan ortalığa? Gözlə, mən deputat olmaq istəyirəm. Bu nazında qızlar klubu deyil ya bura ki. Başa düşürsünüz? Bu məhəllə futbol komandası deyil ya ki, kim istədə futbolçunu gəlsin, mən oynamaq istəyirəm. Yox. Bu parlamentdir. Parlament. Bura savadlı, dünya görüşü yerində olan, danışma qabiliyyəti olan, xalqın tanıyan, xalqın dərdi ilə yanan insanlar lazım. Ne burada olsun? Bunlar hansını tanıyırsınız? Bayramov Gülpəli Azər qızı, Əlifxanov Fuad Əhmədxan oğlu, Mirzəyev Həbib. Heç bir mən eşitməmişəm. Mustafa Evişan Mansur oğlu, Azərbaycan Milli İstiqlal sədr müavini. Mən şəxsən Mustafa Evişan, indi AMP-in deyə sədr müavini, mən ilk və işləyəm ki, belə bir adam var. Ümumiyyətlə Azərbaycanda, siyasət meydanında. Bilmiyorum, harada bu adam çıxış edir. Orucov Leyla Elman və Qədirli Erkin Toğrul. Erkin dostlar, Qədirli bilirsiniz ha, keçən dəfə orada təyin olunubdur. Real partiyasındandır. Təbii ki, bir partiyada diyorlar, amma boş şeylər danışır, oyuncaqdırlar. Ola bilsin ki, Qədirli Erkini bu dəfə hakimiyyət dəyişmək fikrində düşüb. Ona görə də orada Mirzəyev Həbbada kimsə yaxdan veriblər. Ola bilər, deyə bilmərəm mən. Çünki bu Erkin Qədirli də bir quş bıraxdı da, o da bir, onun da kompüteri oynadı ki, deyəsə bu ayılır. Meymun Hüseynov buna bir sual verdi. O dedi ki, mən də daxil olmağına heç kim seçilməyib. Yəni, faktik olaraq o öz-özünü də rejimdə ifşa elədi. Yəni, hakimiyyət gördü ki, bu hərdəmədən quş bıraxa bilər. Belə adamları hakimiyyət saxlamır. 17 saylı Yasaman 3-cü seçki dairəsi. Qeydə alınanların siyahısı. Görək kim var burada. Bayramova Ruhiyyə Ələsgər qızı. Yasamal Bələdiyyəsi baş mütəxəssis oyunçudur. Bu da yəni episodik rol ola bilirsiniz da o əsas fiquru gizlətmək üçün o gün dedim ha belə raketlər atırlar belə istiliyə qarşı, səsə qarşı ki, ya, əsas fiqurun ətrafında oyun qururlar. Bu demokratik, bu seçki cinayətinə seçki donu geydirməyə çalışırlar. Amma hakimiyyət əsasən vətənlər bir nəfər də olsun ciddi adamın bu seçkilərdə iştirakında maraqlı deyil, boykot elədi hakimiyyət. Bu adların çoxluğu sizi aldatmasın, ha ki, güya hakimiyyət kes getirməkdir qətiyyən. Bunlar hamısı teatrdır, oyunbazlıqdır. Azərbaycanda ictimaiyyəyə təsir edə biləcək da lokal səviyyədə, yerli səviyyədə adamların birini də seçkiyə buraxmayıblar. Əbdülvahid Əhmədoğlu, Əsgərov Ceyhun Fərhədoğlu, Hacızadə Yalçın, AK heç bir neçə tanımamışam mən. Məmmədov Zaman, Rəşidoğlu, kimdir bu da belə? Nəsibova Türanə Mustafa qızı işləmir. Qəhrəmanov Göydəniz İbrahim oğlu, Rəhimov Mütəllim, Mütəllim Rəhimov Qarıoğlu, Bakı Avrasiya Universiteti dekan, Sadıqlı Nüşabə Ağabala qızı. Bakı Dövlət Filologiya Fakültəsi Dünya Ədəbiyyatı kart dosent. Yaf kimi verib buradan? Məmmədov Zaman Rəşidoğlu. ETN Torpaqşünaslıq və Agrokimya İnstitutu Laboratoriya Müdiri.
maraqlıdır. Burada sizə kim bu onunla təyin eləməyə hazırlaşırlar? Məsələn, mən 17 saylılar arasında bir nəfər də olsun tanınmış adam, dostlar, görmədim. Ruhiyyə tanımadım. Aydın kimdir? Əbulov tanımadım. Ceyhun Əsirov mən tanımadım. Belən tanıyırsın dostlar. Lütfən ya tanıyan varsa haqqlarını məlumat yazın ki. Demən nə edir? Gelir seçkiyə 17 saylı dairədə hamıya quş qoyuruq. Bir adamdan çox adama quş qoyursun. Bülten qoyursun zivuza çıxır seçkiyə. Sonra bültenlər məhsildən deyəcəm hara göndərin. Hani biz də yığacaq. Oldu mu? 18. Tez-tez bulaq biz araşdıraq. 18 saylı Nərmanov Nizami Binəqədi seçki dairəsi. Baba Soxanlar, Qrov MMC direktor, Ümit. Ümit sözlü harada olsa, birinci PKK dövründən söz gedir. İqbalın deməli, o küsur uşaqlarıdır. Bunlar hamısı boş şeylərdir. Bunlar hamısı oyunçudur bunlar. Nizami Babaşov, Nərmanov Bələdiyyəsi, Sosial İnkişaf və Xidmət, bilməm kimdir. Ələfkərov Azər, Bilaloğlu, bilməm kimdir. Əliyev Eldar, Elxanoğlu, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Mənzil İstismarı Xidməti, Zeynal Abidin Mənzil İstismar İstiyası baş mühəndis. Bərəkəllah. Bu 18 saylıda belə çıxı ki, hamı bir tərəfdir. Bir dənə yapmayan ümiddən deməli olan var. Hə? Həsənova Türkan Şakir qızı, 42 saylı körpələr evi uşaq baxsası, tərbiyyəçi müəllimə. Yəni, babanın əri deyərə görəsən, buna deyək ki, ola, sənin də itin ağzı bu orada deyib o rəqs edirsən, ay qadın. Hə? Bunlar ne soruşmurlar arvatlarından? Deyək, ola, sənin də ölmün var orada, gedib rəqs edirsən. Dostlar, sizdən ne soruşmurlar? Çünki bunların çoxunun kişiliyindən alıblar. Bunların kişiləri elə sonra kətə bilmirlər. Bu dövlətin siyasəti, rejimin siyasətidir bu. Elə oyuna aparıblar ki, ölkədə. Azərbaycan kişisi ailəsini saxlaya bilmir. Qazancı arvad gətirir. Hansı yolla gətirir? Kişilər artıq vecinə deyil. Buna deyilir, peysər, xoş qeyrə kişilər. Belələrini də idarə eləmək çox asaddır. Məmmədzadə Tural Sahiboğlu, Arsenal Group LTD. Bilməm, kimdir bu adam? Məsələn, adam iş adamıdırsa, pul qazanırsa, bunun nə iti var, iti hazırdır parlamentdə. Hə? Özü direktordur. Marketing və İctimai Əlaqələr Departamentidir. Bu nədir? Arsenal Group. Sonra Musəbəyov Rasim Nəsrəddinoğlu, hakimiyyətin sadiq köpəyidir bu. Deputatdır. Və da şəxsiyyət yox. Sən belə adamı gələ görəndə tüpərəsən üzünə qonşudan, məhlədəki, ay, bir namus gedəsən, bəs də əlçəyib, nə qədəsən, bu xalqın anasını ağdasam rejimin bir yerdə. Sabır İslam xanlı dostlar, baxın, əgər bir nümunə görsəsə, çıxsı bir efirlərə biz dediyimizi eləsə, yəni desə ki, qardaş, bunu eləmişəm də, əməkdaşıq eləmək istəmirəm. Ondan sonra biz Rasimi küsədə görəndə tüfrəsli sifədə qoduq. Görmürsən, Sabir Səfəman cəhə qandırdı axı, bəsdir, dayanın, eləməyin bu şeyləri. Süleyman Hüseyin Alixanoğlu, İşləm Ül, Tal Yevrövşən, Asafoğlu, nə bilir nə. Kimi tanıyırsa burada dostlar? Mən işini tanımıram şəxsən. Burada hamını tanıdı bilən Rasim Musabəyovdur. Çox maraqlıdır. 18 saylı seçki dairəsindən namizəti verin bu adamlar. Siz nəyə ümid edirsiniz ki, göz seçilə bilərsiniz? Xalq gözlə səs verər. Siz tanıyan yox, bilən yox, siz heç kimsiniz. Bugünə qədər bu xalq üçün bir kəlmə söz deməmişsiniz, danışmamışsınız. Birdən-birə hardan belə fikir düşmüşsünüz ki, sən deməsi deyə tutula bilərsiniz. Belə bir şey olmuyor birdən-birə dostlar. 19 saylı Nərmanov birinci seçki dairəsindən. Əli Mirzəyev və Lalə Qəzənfər qızı işləmir. Avupu. Avupu nədir? Məmmədli Azər Arifoğlu, fərdi sahibkar bir tərəf. Məmmədov Hikmət Babaoğlu, Azərbaycan Respublikası Milli Məclisi deputat. Hə. Məmmədov Hikmət dostlar, Babaoğlu namizəd Səfərovun öz namizədliyini verdiyi dairədən olan namizəddir. Bugünə qədər çox sədaqətlə rejimə xidmət edir, qulluq edir. Yəni, sınanmış bir adamdır. Mən inanmıram ki, bu dairədən o hikmətin yerini bir başqasını təyin edirlər. Yox, elə bunu yəqin saxlayarlar. Məmmədova Aliyyə Tariyyə qızı, Bakı Musiqi Akademiyası, Mikaili Adil İşləmir, Zeynalov Mahir, Həmzə və Əhəd Məhəqə Xəzəfi
Adil Mikayıllı. Təbii ki, bu dairədə də hamısı oyuncudur. Hikmətdən başqa bir dənə namizəd var, Hikmət. Vəssalam. Qalan heç kəs orada təyin ola bilməz və səs toplamaq imkanları da yoxdur. Çünki məsələn, KXZP-dən Adil Mikayıllı. Siz bu adamı tanıyırsınız yoxsa yox? Siz ümumiyyətlə KXZP-də belə bir siyasətçi olduğundan xəbəriniz var mı bu günə qədər? Haradasa onu görmüşsünüz yoxsa yox? Yox, adam haradan səs verəcəklər ona? Zeynalov Mahir, Əhəd nədir? Elm və Təhsil Nazirliyinin İqtisadi Edilmesi. Əhəd nə deməkdir ki? Əhəd. Yaxşı olar ki, bu qısadılmış adları açıb yazarlar ki, biz AVP nədir? AVP. İşləmir. Əlimizdə və Lalə Qəzənfər işləmir. O işləmir sonra AVP nədir? AVP-nin evidir nədir? Anlamadım mən. Partiya mənsubiyyətidir orada. AVP. 19 Xəlilin tanış olduğunuz oradan hikmətə təyin edəcəklər çox güman ki, ona görə də biz əslən vətənlər getməliyik. Burada mən müraciət edirəm 19 saylı dairənin bütün seçicilərinə gedirsiniz. Bir nəfərdən artıq adamlara səs quş qoyursunuz. Özünüzün apardığınız A vərəqi atırsınız qutuya, o bülletenlə cibrinizə qoyub göndərirsiniz sonra mən deyəcəyim yerə. Amma mütləq şəklini çəkin əvvəlcədən. Səs vermə otağına girəndə o ki bülletenə quş qoyasına mütləq şəklini çək, xahiş edirəm. Şəklini atar sonra mənə. Ora bir dəsə yazın üstünə. Tüpürüm sənin seçkinə, lənətə gələsən. Atana lənət. Ay bunu saxtalaşdıran bir namus. Nə yazı yazın, söhüş yazın. Bunun üstündə bir qadın yazmış ki, mənim ərimi qaytarın. 20 saylı. Nərmanov ikinci seçki dairəsi. Ağayev Zaur Çingizoğlu. İşsizdir. Tanışdı belə bir adam. Mən eşitməmişəm. Bədəlov Fuad Əkrəmoğlu, aristokrat tibb mərkəzi, həkim stomatoloq, həqiqətə git diş çəkməyinə məşğul olsan, nə işin var? Ay, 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 ay. Nəbiyev Orxan Akifoğlu, layihə menecment. Nəbizadə Bədihiyyə Rasim qızı, Elips mağazasının təsisçisi və rəhbəri. Hamımız oyunçudur bunlar. Qüdrətli Lalə Eynullah qızı. Nərmanovun bələdiyyəsi hüquq şöbəsinin müdiri. Ay, nə qədər həyatsız insanlar var. Şirinov Emin Akif Arifoğlu. Aksesbank KSZ. Vəliyev Samir Əhmədoğlu. YAP Nərmanov rayon təşkilatının sədri. Yusifli Rahib Gədiroğlu. Bu 20 saylı nə qəribə dairə. Kim var burada? Burada bir adam da tanınan adam yoxdur. Bax, xalq bizə seçəcək bunlar ki, kim kimdir? Bax, gör kimdir bunlar. Birinci adam bir tərəfli deyirlər. Bədəlov Fuad. Ağıfı nədir? Ağıfı. Nə deməkdir Ağıfı? O Ağ Parti deyirlər. Turan Abbasın partiyası adı belədir. Ağıfı. Bədəlov Fuad. Kimdir Fuad Bədəlov? Bu günlərdə niyə yox bilənsin? Bir siyasət olubsa, niyə görsən mi? Vay Turan Abbaslı. Niyə özündən başqa heç kəsin reklamında şərait yaratmamısan? Bir dənə oradan Əhəd o da öz hesabına maşallah fəallıq edir. Nəbi Orxan Akifoğlu. Bitərə. Yaptan kimdir? YAP Nərmanovun təşkilatının sədri. Vəliyev Samir Əhmədoğlu. Əziz vətənlər, mən bu dairədən də bir nəfər də olsun xalqa lazım adam görmürəm. Onu da hamısını quşlayıb rədd eləmək lazımdır ki, biz sizi nifrət edirik, istəmirik. Birdən artıq adama quş qoymaq lazımdır ki, bülleten etibarsız sayılsın. Keçirik 21 saniyə görək, orada kim var, kim yox. 21 saylı Nəsimi Binəqədi seçki dairəsi. Abbaslı Tural, Ağ Partinin sədri. Aslanlı Gülağa Qulamoğlu, pensiyacı, müsavat. Mən buradan Tural Abbaslı işləyən bir müraciət edirəm, sual verirəm. Çox istədim ki, Tural Abbaslı hansı efirlərin birində cavab versin. Tural Abbaslı, belə sebebiyyək ki, Azərbaycan xalqı sənə doğrudan da səs verdi. Və sən mandat aldın. Yəni hakimiyyət sənin qarşını kəsmədi. Sən bilə-bilə ki, səndən başqa orada 124 dənə cinayətkar var. Seçki cinayətkarlarına inkişaf edib və o saxta yolunu ora düşüblər. O cinayətkarların içinə getməkdə məqsədin nədir sənin Tural Abbaslı? Çox istəyirəm ki, bu sualıma Tural Abbaslı cavab versin efirlərin birində. Və bu sual tək Turala aid deyil. Qalan
124 dairədən hamısının istisnası olaraq, qanunsuz olaraq ora təyin edildiyini bilə-bilə, o parlamentin qanunsuz olduğunu bilə-bilə Əli Kərimlinin 1995-2000 2005-ci ildə ya Müsavat Partiyasının həmin illərdə törətdiyi əməli təkrarlamağa dəyərmi? Tural Abbaslı, səndən onların nə fərqi var? Aslanlı Gülağa pensiyası, Müsavat Partiyasından da Gülağa bəy salamlayıram. Gülağa bəy, bilirsən ki, seçkidən söhbət getirməyəsi olmasa, gedin seçicilərlə görüşün. Həm müsabatın tərəfdarlarının sayını artırın, təşkilatlanmanızdan istifadə edin təşkilatlanma üçün. Həm də xalqı hazırlayın ayağa qaldırmağa. Sentyabrın birində. Mən ümid edirəm ki, Gülağa bəy mənə başa düşər. Həsənova Minarə Həsən qızı. Dixihi Nəsimi Rəyon Komitəsi. Maşallah. Dixihi Nəsimi Rəyon Komitəsi sədir. İbrahim qızı Məlahət, o, bu məşhur Məlahət İbrahim qızıdır. Həyyət o, sən. Yaftı. Milli Məhətçisin Əmək və Sosial Siyasi Komitəsi sədr muavini. Bu ləkədir, bu qadınlığa da ləkədir bu Məlahət. Deputatlığa da insanlığa da dostlar. Amma çox sədaqətlidir, hakimiyyətə dökərçiliyini gözəl edir bugünə qədər. Yəqin elə bu dəfə də tərbiyəsiz ora təyin edirlər dostlar. Bu qadının anına lazım olan sözü biz yazıb mütləq yaymalıyıq ki, onun əri, onun varsa əri, həqiqə əri varsa, oğlu, nəsindəki kişilər tutub bu qadının yaxasından desinlər ki, bizi bir abilə otu xarabanda bəhsdə oynadız. Bəhsdə rəqs elədi bu xalqın əzafları üzərində, işkəncələri üzərində, bəhsdə yetər. Amma unutmayın bunlar, hamısı cəzalandırılacaqlar və indən bir şey deyim dostlar. Bu adamlar ki, təyin olunub, deputat maaşı alıblara, gələcəkdə bunların hamısı verilir məhkəməyə, bunların mandatları ləğv ediləcək və aldıqları əmək haqları qəpiyinə qədər tələb alınıb qoyulmalı dövlətin büdcəsinə. Bunlara haram dalıqları bunlar. Bunların hüququ yoxdur bunu alsınlar. Üzr istəyirəm, mənim boğazım qurudu. Deməli dostlar, Məlahəti dedik, İsmailova Reyhan, Yunus qızı, pensiyası. Sadıqov Fazil İslam, maşallah, nə adamları var. Vəliyim Ələsgər Hüseyin, Azərbaycan Texnik Universiteti tələbə, şəhərci, direktor müavini, bir tərəf. Dostlar, təbii ki, 21 sayıldan da, deməli, Tural Abbasli ilə Məlahətdir. Orada ola bilsin, bu ikisinin arasından hakimiyyət seçim eləyəcək. Mən inanmıram ki, Tural Abbasını mandatla şərəfətləndirələr. Ona görə Tural ilə yaxşı olar ki, bir 15 gün qalmış gedə namizətdən geri götürə bir bəyanatdan çıxış eləyə. Çünki Məlahət hakimiyyətə bugündən qədər o qədər sədaqətlə qulluq eləyibdir ki, onu Tural, inanmıram, səndən əvəz eləyələr. Sən onun kimi alçaq hərəkət edə bilməzsən. Qadarmazsan, əlindən gəlmir bəlkə də nə deyim mən? Amma əgər sənə mandat versələr, deməli, sən Məlahətdən də qabiliyyət deymişsən bu hökumətin gözündə. Bu çox təhlükəlidir, Tural. Biraz ehtiyatlı ol. Ehtiyatlı ol, dedir. Çox ehtiyatlı ol. 22. Nəsimi Yasamal Seçki Dairəsi. Ağayev İlham Müslümoğlu işləmir. Əhmədova Xəyaləb Bayram qızı. Tibb Universitetin tədris cərrahiyyə ilə müfəttiş. Maraqlı adamlar belə Azərbaycanda. Hüseynov Xaliq İsaoğlu, dental estetik klinikası. Deyəsən, Səhiyyə Nazirliyi bu seçkilərdə fəal iştirak edir. Bir baxın, dostlar, bütün dairələrdən hər hansı bir həkim verilibdir. Fikir verirsiniz, diş həkim xüsusilə. İsmailov Cahandar Cahangiroğlu işləmir bir tərəf ötüşər. Kimdir bu? Cahandar. Kimdir bu Cahandar? 22 sayıldan. İlqar Məmmədov, Respublikaçı Alternativ Partiyasının siyasi komitəsinin sədri, Real Partiyası.
Yoxsa bu İlqar Məmmədov, mən açıq deyim, o həbsxanada olanda biz də müdafiə edirdik, adət, biz millətimizin adətidir da. Ancaq mən bunu içəridə gördüm. Bu adamın özünün psixoloji problemi var bir yerdən. Bunun psixoloji problemi var. Deməli, mən 2013-cü dəb sonunda məni bir kamerada bir cavan oğlanla, Bakılı uşağına bir salmışlar bir yerə. O uşaq mənə bir şey danışdı, dedi ki, bəs mən de ilk dəfə qulum mənim sizdən əvvəl bir başqa adamı yanına apardılar məni. Adı İqar idi. Dedilər partiya səndir. Deyim onun yadına salanda orada bir hay-küy ki bu mən gələcəyim prezidentiyəm nə ya məni öldürmək istəyirsiniz bunu niyə mənə yarıma salırsınız? Deyil elə danış diyor ki mən iş verənəm nəyəm? Cavan uşaq idi ki yaxşı oğlanı. Deyil onu oradan çıxartdılar apardaklar 8 dəfəli ya 6 dəfəli kameraya. Deyil ha çıxırdı bir şey eləmədi. Mənə deyə 2 dəfəli qoymadı ki gələm oturam orada. Kasım oğlan idi. Təqdirli uşaq idi. Və sonra mən bir dəfə gördüm onu içəridə. Onun nə danışığını, həqiqətlərini görür, bu adamla çatışmır nəsə. Tamam elə bir başqa bir haldadır bədbəxt oğlu. Amma indi nə hökumətlə oynayırlar. Hakimiyyətə də belə adamlar lazımdır. Ola bilsin ki, hökumət bu güvə belə demokratik obraz yaratmaq üçün 22 sayıda bu Məmmədov İlqara bir yol versin, nə tanısınlar, amma inanmıram dostlar. Orada Asım Mollazadə kimi bu hakimiyyətə it kimi sədaqətli olan Əli Kərimin yetirməsi var. İt köpək kimi ha. Neçə illərdir bu yolu gedir. Niyə dəyişməlidir ki onu İlqara? İlqan başqa rəftuzaba danışqın qalmadı. Bəzən bir başqa hərəkət elədi. İnanmıram ki buradan İlqara mandat verələr. Asım Mollazadə hələ istifadə müddəti bitməyib. Sonra gəlir Rəsullu Ədviyyə, Ədalət qızı. Nəsimi Bələdiyyəsi sədri müşaviri. Şirinov Ramil Rəsul oğlu. Dostlar, bunlar hamısı burada deməli oyunçulardır. İki dənə burada namizəd var. Biri İlqar, biri Mollazadə. Asim. Onların arasından hakimiyyət kimi təyin edəcək? O özü bilər. Amma biz bültenlərə gedib etibarsızlaşdırmalıyıq. Hamısını quşlamalıyıq. Şəkilini çəkməliyik telefonda, atmalısınız mənə o telefon şəkillərini və bülletin özünü çıxartmağa çalışın. Eləcə də sentyabrın 1-i saat 18:00-da bir nəfər kimi qalxırıq ayağa, qayıdırıq hamımız məntəqənin qabağını ki, nəticələr bilmək istəyirik qardaş. Mən o səs vermişim və ya da bülletin etibar eləmişim. Görüm hələ, sən qutudan bədənini necə çıxardırsan oradan? Oynaşını üzü işləyirəm, necə çıxardırsan oradan? Ləyəqəsizlər, siz bu halı ələ salmış, doğramısınız? Və bunları həmin gün bir cəzalandırmalıyıq əsasən vətənlər. Onlar bizi necə ki aldadıb təhqir edirlər, millətə meydan oxuyurlar, biz də öz sifətimizi göstərməliyik. Deməli 23 sayıdan Babayeva Nigar Nadir qızı Paşa Suğurta oyunçudur. Əliyev Elsin Tofiq Qərbi Kasbi Universitetinin dizayn kafedrası professor oyunçudur. Əzizov Əziz Fatihoviç oyunçudur. İsmailov Eldar İsmailoğlu işləmir. Eldar İsmailov, o Eldar İsmailovdursa çalışdım görək. Əsas odur ki, Eldar bəy, insanları 1 sentyabrda fəal müqavimətə hazırlamaq lazımdır. İsrafilzadə Əlsahib Qiyasoğlu. Əlsəm vətənlər. Bu dairədə, 23-cü dairədə xalqa yaxın adam, xalqın sözünü deyə biləcək tək adam İsrafilzadə Əlsahib Qiyas oğludur. Görkəmli bizim yazımızdır. İman əhlidir. Şəxsən tanıyıram. Hesab edirəm ki, onu buraxmayacaqlar. Amma siz hər ehtimala qarşı gedin. Bu 22-ci dairə, 23-cü dairədə İsrafizadə Əlsahib Qiyas oğluna səs verin. Şəklində çəkin. Atın bizə sayaq görə elə. Neçə nəfər Əsahib bəyə səs verdi. Və qutudan Əsahib bəyə neçə səs yazdılar. Oldu mu? Qasımova Elza, Nuru qızı kimdir bu? Azərbaycan televiziya və radio verilişləri səs yazma Eybi Soyer. A, bu Elza xanımdır, müğənni. Elza xanım müğənnidir. Ay Elza xanım, axı deputatxana sənin yerində aday qızım. Ay, belə olmadı ki bu.
Nə deyim, mən indi Elza Qasımova nə deyim? Elza zaman sevə-sevə dinləyirəm onu. Müğənni kimi qiymətləndirirəm, amma deputat kimi gələk özüm bilənsi oyunlarda istifadə olmağa imkan verməyəydi. Rəhimov Elnur, dostlar, bəzən indi Elza xanımı başa düşmürlər, bəzən də lağ eləyirlər. Elza xanım hərdən Ezop dilindən xalqa vacib olan sözləri çox gözəl çatdırır. Çox gözəl. Onun məşhur ifadələri var. Onlar elə belə deyilmir. O Elza xanım, o da özünə uyğun bir metod tapıb, o metodundan xalqına xidmət eləmək istəyir. Ümid və mən əminəm ki, gec-tez o xanım bir müğənni kimi öz qiymətini alacaq. Sənətkar kimi, amma deputat xana onun yeri deyil. Gərək Elza xanım özünə qarşı belə hörmətsiz eləməyəydi. Mən demək istəmirəm ki, onun səviyyəsi çatmır, savadı çatmır. Ha. Məsələn, bugünə qədər Azərbaycan parlamentində oturan Zeynəb Xanlarovadan da, Amalya Pənahovadan da hamısından səviyyəli deyil Zəxanım. Hamısından. Belə də mən bunu 100% əminliklə deyirəm, amma səviyyəlidir. Amma parlament başqa işdə olmaz belə, Zəxanım olmaz. Rəhimov, ümid edirəm ki, Zəxanım namizədini geri götürə tezliyindən. O özünə hörmət edən xanımdır. Rəhimov Elnur, Bakı tikiş evi. Yaxdan gedibdir, oyuncudur. Rəhimov Elnur kimdir öyle? Səmədzadə Ziyad Əlabbasoğlu. Bunun da istifadə müddəti bitməyibdir. İstifadə oluna bilər. Davam edəcəkdir it kimi can ağzından çıxana qədər. Təmirxan Əvəz Bəbirxan oğlu. Təmirov, Teymurov, Araz Mahir oğlu işləmir, o da işləmir. Biri AXP-dən, AXP Azərbaycan Xalq Partiyasından, biri də ki AXP-dən. Təmirxan Əvəz bəyəm Xalq Partiyasındandır. Pənasilin partiyasıdır bəyəm. Başa düşmədim mən. Bəlkə bu başqa adamdır, Temirxan Əvəz. Neyse, bu dairədən də yalnız İsrafilzadə əl sahibə dostlar səs vermək lazımdır tək ona. Amma mütləq şəklini çəkin görəyə də onu da saxtalaşdıracaqlar. Buradan kimə mandat verib təyin edəcəklər deputat. Sonra 24-cü dairə gəlir. Sizi yormadım dostlar. Su vacibdir, əzizim vətənlər. Badılma bir tanımalı, bilməli kim kimdir. Nizami birinci seçki dairəsi. Vaxtı ilə deyəsə mən də bu dairədən vermişdim 2005-ci ildə. Hacıyev İlmar Rəhimoğlu. Nizami Rəhçi, nəzarətçi, mühəndis. Kərimli Əyyub Zührab. Nuriyeva Gülnar İbadət qızı. Bunlar hamısı oyunçulardır. Nurullayeva Könül Oruç kızı. Milli mənsubçu. Kim de böyle? Könül Nurullayeva. Deputat. Böyle bir adam var Azərbaycan parlamentinde. Könül Nurullayeva. Ne kadar bu adamlar var kişiler? Sen deme bizim parlamentte Könül Nurullayeva adam var. Onu tanıyan var mı dostlar? Yazık ki bu Nurullayeva'dır. Hansı Nurullayeva'yı anlamadım. Azadlıq adlı tamaşaçımız yazır ki, Elza sessiz hiç olmasa Milli Məclisdə deyərdi ki deyə deyə daha boy. Bazı deyə o sözləri demək üçün bura getirmək ehtiyac yoxdur. Rövnəqin dostu Könül Nurullayeva deyir Rövnəqin dostudur. Yani belə də xaraba belə də bir-birinin hər gün saxlamasını, fahişəsini, nə bilim, yaparı qoyur, hakim, deputat, nazir, İzra başçısı, baxın ha, öz saxlamasıdır. Yəni, əxlaqsız qadındır. Kənədə saxlayıb arvadından gizdin. O icra başçısı öz yerə gidiyor, özü başqa yerə. Ya, və yaxud da nə bilim, deputat təyin edirlər. Onun yatağından çıxırlar. Niyə dostlar? Bu da bir dövlət siyasətdə bilin. Belə qadınlar, elə o tip kişilər çox asanlıqla idarə olunurlar. Ellərinin müqavimət göstərmək imkanı yoxdur. Yəni anasını zorlayan gədələr lazımdır Hilal Əliyevə. Başqa namuslu adamın nə işi var bu hökumətdə? Sonra gəlir Rüstəmov Arrami Şahsuvar oğlu. Rüstəmov Rami Şahsuvar oğlu Soka Neft Kəmərləkdar Şöbə Müdürü yap. Şirməmmədov Əliyar Əlişoğlu işləmir. Sonra Şükürova Ülviyyə Məmməd qızı Hürriyyət qəzeti redaksiyası məhdud. Şükürova Ülviyyə Hürriyyət qəzeti.
Aha. Zülfüqarova Aynur Vaqif qadın və uşaqların innovativ maarifləndirilməsi dəstək. Hə dostum, gəl bir eləyək. Bu 24 saylı da, 24 saylı da. Deməli, hamısı oyunçudur. Bir dənə hakimiyyətin könüllü var burada. Rövnəqin deyəsən, dostu deyirlər, nəyi deyirlər. Hakimiyyət yəqin ki, onu yenə bu təyin etməyə çalışacaq. Amma burada bir nəfər Hürriyet qəzetindən Şükrova Ülviyə var, jurnal yox birdir. Gəlin 24 saylı seçki dairəsindən, olan bütün seçicilərsindən xahiş edirəm. Hamınız gedirsiniz seçkidə, Şükürova Ülviyyə ən axırda ikinci adamdadır. Onun qabağına quşqursuz şəkil çəkirsiniz. Gəlin burada yoxlayaq görək hələ Əsaib bəyli olduğu kimi. Burada görək hələ Ülviyyə xanıma neçə səs toplaya bilirik və qutudan kim çıxır. Bu da hakimiyyətin saxtakarlığının başqa bir sübutu olacaq dostlar. Sonra 25-ci dairə. 25-ci dairə kim var? Əhmədov Əli Cavadoğlu, baş nazir müavini Əli Əhmədov yaxdan gedir. Bərəkallah. Hay Əli Əhmədov, sən nə həyasız adamsan hə? Mən nəsə həyasız adamsan, bədbəxt oğlu. Nazir müavinisən, neçə vaxtı söküb dağıdırsın ölkəni, həm də deputat yerini tutmalısan. Heydər Uğraov, Heydər Əliyev adına nəz 6-cı sahə. Hüseynova Təranə Bayraməli qızı. Modern hospital. Bu kimdir? Bu modern hospital, tez-tez adam öldürən hospital deyil bu. Bu həbs olunmalıdır bu adamla. Bunlar nə işi var direktor müavini? Dostlar, baxın. Buna çox güman ki, Əli Nağıyevzadənin, Yaxanlar Vəliyevin adamlarıdır. Onu bilərsiniz ha. Azərbaycan Milli İdarənin mafiyalar həm də öz adamları deputat seçdirirlər, qoydular ora. İsmailov Vasif Buludxan oğlu, Sokar İtir rəis müavini, oyuncudur. Mehdiyev Bəhram Məmməd oğlu, Nizami Məktəbinin, MKDB-nin nəzdində dıçısı brigadir, oyuncudur. Qasımova Nərgiz Ağa Sadıq, Sokar nə bilim, nə. Qulubəli Elməddin Cəfərqulu oğlu, Sokar İktisadi. Başa düşmədim. Bu Sokar nə belə həvəslənir bə? Deyəmədən adam verirlər ora. Dostlar, burada kim var? 25 sayıldan hökumətin namizədi kimdir, kimi təyin edəcəklər. Baş nazir müavini yəqin ki, Əli Əhmədov olar. Əli Əhmədov. Burada da gedir istəyirsiniz dostlar. Bir dənə artıq damın qabağına quş qoyursunuz, 5 nəfərə, 3 nəfərə. Şəkin çəkirsiniz və bülleteni götürürsünüz. Bülletenləri talan edirik bu seçkidə. Qutu boş qalsın, görək hələ dədələrini qutudan nətər çıxaracaqlar. Qəbirdən çıxartdıqları kimi. Birisi də məşhur bir anekdot var, deyir, kişi gəlir. Seçkiyə deyir, bala, arvad, gəlib səs verməyib. Deyir, adı nədir? Deyir, filan filan. Siyahıya baxır, deyir ki, gəlib səs veribdir. Deyir, aqsaqqal, arvad evdən çıxardığında sənə deməmişdi ki, seçkiyə gəlib, gəlib burdan soruşsa. Ne yox, bala, mənim arvadım 20 il bundan qabaq ölüb. Elə hər dəfə gəlib səs verib gedir, mən onu görə bilməm. Dedim, bəlkə bu dəfə görüşdük. Deməli, 26-cı dairə, Sabunçu 1-ci seçki dairəsi. Ağayev Sabir, Faiq oğlu, Vətəndaş Həmrəliyi Partiyası, VHB. Təbii ki, bu VHB yəqin Sabir Üstəmxanın partiyasıdır. Mən məsləhət görərdim ki, Sabir Üstəmxan öz tərəfdarlarına müraciət edərdi ki, də bəsdir biz bu oyunu oynadıq, neçə illərdir. Kifayət eləyə xalqa xəyanət. Biraz da xalqa xidmət göstərir, ömrünüzün sonudur. Bu dünyanı hörmətlə tərk eləyək, xətir hörmət, izzətli olaq. Bağırov Xalid, pensiyası. Xalid Bağırov kimdir belə? Bizim bu vəkil dostumuz pensiyası deyil, bu Xalid Bağırov kimdir, başqa adamdır. Hacıyeva Afaq Şirzad, 22 nömrəli məktəb lisey. Nə demək yəni? Məktəb liseydə nə işləyir bu adam? Xadimədir, direktordur, kimdir bu? Yaf verib bunu. Afaq Hacıyeva. Həbibova Fatimə Fərhad qızı işləmir. Kərimzadə Telman Adıgözəl oğlu pensiyasıdır. Məmmədov Nizami Həsən oğlu işləmir. Mustafa Fazil Qəzənfər oğlu Milli Məclis deputat. Qocalı Anar Arzuoğlu. Çox güman ki, Mustafa Fazili bu dəfə də təyin edərlər. Çünki Mustafa Fazil özünü doğruluqdu. Hakimiyyətin gözündə çox sədaqətlə özü də belə
dərinləşdirilmiş sədaqətlə qulluq eləyir. Onu dəyişməzlər, ona görə sən vətənlər 27 saylı seçki dairəsindən gedirsiniz. Bir nəfərdən artıq hamıya quş qoyursunuz və buradan mən Fazil Mustafa'ya müraciət edirəm. Fazil bəy, bəlkə yetər. Bəlkə sən də durasın, qardaş. Bəlkə sən də kənara çəkiləsən, Sabir Səhmanlı kimi ki, bəhsdə daha. Bu cinayətkarlarının boyunda iştirak eləmək, cinayətə şəri olmaq, bircə iştirakçılıq deməkdir. Fazil bəy, sən yəqin xoşuna çıxın başa düşsən, mən nə deyirəm? Sən neçə ildir bu adamlarınla eyni bir cinayətin iştirakçısı kimi ortadasan, xalq səni görür. Və geç tez sən də məsuliyyət daşıyacaqsan. Həm mənəvi, həm siyasi, həm də hüquqi. Hər ay bu başdan geri çəkilsən, yaxşı olar. Hörmətli olarsan. 27 saylı Aslanova Gülşən, Kaspi Lisey, Atakiyev Elnarə, Babayev Əli Seyran, Bəxtiyarova Nuranə, Əlizadə Arzuxan, Arzuxan dəqiq tanıdır, İstiqlal Partiyasıdır, Həsənli Şəhriyar, Muradov İbrahim, Qasımova Səbinə. Maraqlıdır, yaptın ki, veriblər. Qasımova Səbinə kimdir belə? Bakışa, Samutoyun, Bakıxana qasabəsi, orta mətəb direktor. Hə, dostlar, buradan hakimiyyət kim görəsən verəcək? Kim tənilə bilər buradan? Mən nə Gülşən tanıyıram, nə Elnarı tanıyıram, yəqinsə tanımırsınız. Sonra Əli Seydan kimdir, bilinmir. Nuranə kimdir, bilinmir. Arzuxan bir dənə tanınır. Şəhriyar Həsənli. Kimdir bu? İbrahim Muradov, tələbə. Qasımova Səbinə Məmmədağa. Yaf, bunu veribdir. Ola bilsin ki, buradan Arzuxanı təyin eləməyə planlaşdırır hakimiyyət. Dostlar, gəlin biz belə eləyək, onsuz da Arzuxan bəy bizi döcün başa düşər. Söhbət seçkidən getmir. Gəlin biz buradan özümüz üçün bir namizəd seçək. Burada da bir yoxlama aparaq görə elə biz bu adama səs veririk, ustan kim çıxacaq. Buradan seçək biz bu tələbəni. Muradov İbrahim Azəroğlu. Kimdir bilmirəm mən. İbrahim Muradov. Bir dən bu Xurama Muradovan oğluları. Bu Muradova soyadında mən həmişə çəkinmişəm. Yox, gəlin burada hamısına quş qoyaq. 27 saylı dairədə də ötənləri etibarsız eləmək üçün gedirik seçkiyə. Oldu mu? Və saat 18-də də gedirik məntəqələrin qabağına ki qədər. Bu qutudan cin şeytan nətə çıxa bilər? Bizə tüpürmüş olan hamısının sifətinə. Oldu mu? 28-ci dairədə Sabunçu 3-cü seçki dairəsi. Əskərli Ləman Mənsur tələbə. Ləman Əskərli. Həmidli Aslan, gələcək Azərbaycan partiyası. Gələcək gəlməyəcək, qardaş, bir dəqiqə. Narahat olmayın. Mən belə bir adını tanımıram. Belə bir partiya deyişdirməmişəm. Gələcək Azərbaycan partiyası olsun və Aslan adı siyasəti işləmə deyişdirəm. Sonra Hüseynova Ramilə, Sabunçuluğun mərkəzləşdirilmiş kitabxana. Oyuncudur. Hamısı oyuncudur. İskəndorov Əli İlhamoğlu, İşləmir. Kərmova Mehriban, Abbasov adına mədəniyyət mərkəzi rejissor. Quliyev Eldar, Allah yerə olur, hesablayıcı partanın sədri, Milli Məclis, Eldar Quliyev. Hə, bu, Bakı mafiyasının üzvlərindən dostlar biridir, Quliyev Eldar. Bugün nə qədər hakimiyyətə sədaqətin nökərçiliyi eləyibdir, yaramaz şərəfsiz alçağın biridir. Bu, Bakı kəndləri bu adamını tükürməlidir. Mən inanıram ki, Bakıda bir kitab açacaqlar özləri. Ola bilər mi? Mindən iki var Bakıda. Niyə o da çıxıb? Abid Qafurov kimi bir savadlı gəncimizi parlamentdə buraxmadılar. Bu Eldar Quliyev neçə ilədə oturur orada Azərbaycan İttifaqının sədri də bu. Hökmədə işləyir. Niyə? Bugünə də siz bu adamın ağzında bir adam bir normal söz eşitmişsiniz. Xalqın xeyrinə. Hər hansı bir qanunla var. Yox.
Amma sədaqətlə qulluq edib deyə bunu da yəqin ki, Təkirə saxlayacaq. Hakimiyyət atların, eşkəklərin dəyişməsi heç bir vaxt keçdi də. Qurbanov Talih, Mərifət, Rızayeva Şərqiyə, nə isə bunların hamısı bir quş dostlar. 28-ci dairədə hamıya bir quş qoyursunuz, qutudan heç kəs çıxmamalıdır. Biz burada seçkiləri pozmalıyıq, etibarsız eləməliyik amasın nəticələri. 29 sayılı Sabunçu 4-cü seçki dairəsi Abdullahzadə Ərzan. Kürdəxanı, Samnalı Mərkəzi, həkim bir baxın, dairələrin əksəriyyətinə həkim veriblər. Deməli, deyəsən, bu dəfə seçkidən tapşırıblar Səhiyyə Nazirliyinə, Təhsil Nazirliyinə. Həkimlər və müəllimlər iştirak edir hamısında. Məqsəd də həkimləri və müəllimləri cəlb edəməkdir ki, dəqiq gəlib orada güyə səs versinlər. Abdullahzadə İlahə İntiqam yaptandır bir şah qəsəbəsi. Orta məktəb, epizodu quruldu, təyin ediblər yəqin. Allah Verənov, Azər Kərəmoğlu, Avrasiya, Miqrasiya təşəbbüsləri platforması, İctimai Birlik, Layihə Rəhbəri. Mən belə bir adam eşitməmişəm Azərbaycan siyasətində. Babayeva Aygül, eşitməmişəm, tanıyırsınız siz. Qonçu damısı, Əliyev Nicat, işləmir, Muradov Şahin, Sabunçurovun Kürdəxanı qəsəbəsi, direktor, orta məktəb, əli artistlərə. Yağubov Tamerlan işləmir. Çox maraq, kimdir burada? Yaptan deməli, Abdullahzadə İlahədir. Direktor, bəs ona kimi təyin edilir burada? Abdullahzadə Ərzan. Mən heç yəsə tanımıram, dostlar. Burada əgər siz tanıdıqlarınız varsa, bunların haqqında yazın, təbliğat aparın, bunları ifşə eləyin və hamısına bir quş. Oldu mu? 29 sayılı Sabunçu cəmaatı. Öhkəm olun. Görəcəyik indi seçki vaxtı. Hansı rayonun əhalisi, hansı dairənin əhalisi özünü necə aparır, kim şəxsiyyəti var, kimin ləyəqəti var, hansı rayon cəmaatı kişidir, hansı nakişidir, kim öz səsini namusu qorumağa hazırdır, qoruya bilir, kim namusluğu boyuna peysə kimi yaşamaq istəyir. Bu seçkidə hamı bilinəcək bir rayonlar. Ay, mən Fran yerləyəm, deyə bilməyəsən daha fəxrinə. Deyəndə ki, Gəncədə İmamzada adlanan bir dələdə sonra düzəldiblər, gedib orada cəmaat doluyurlar, deyəm, o Gəncə deyil ki, ora. Güya ki, o boydadan, kənədən gəlib, o yaxşıdır, Şəmkiddən gəlsələr, yaxşıdır, bu Gəncədən deyir ki, ə, bədi bax, uşaq, bədi bax, Gəncəli olsun, haralı olsun, nə dəxili var, səninki deyilmi? O adamın hamısı uzaqdan gəlmir ki, Gəncədən gedənlər daha çoxdur orada. Cahilcəsi gedib orada, ləbbəy, cahilam deyirlər. 30 aylı Suraxanın birinci seçki dairəsi. Abbasov Yaşar. Əlioğlu, Bakıyar, Məktəb Lisey, Baba İvracəddin, Həşimoğlu, Pensiyacı, Fətəliyeva, Sevinç, bu kimdir? Milli Məclis deputat, Sevinç Fətəliyeva. Yəqin bunu da burada tənir. Mehdi İmran, Sadıqova İlahə, Tağıyeva Rəqsanə, Xəlluq Xiyyam. Dostlar, bunların hamısı burada oyuncudur, bir dənə. Namizət var, o da Fətəliyeva Sevinç, o da sıraqdan çıxıb deyə hakimiyyət onu təyin eləməyə çalışacaqdır. Ona görə də biz gedirik, bu 30 sayılda da bülütinlərin hamısını etibarsız edir, quşluyuruq hamısını. Oldu mu? Sonra 31 sayılı, 31 sayılı Surahanın ikinci seçki dairəsi. Bulut Ərzullah işləmir, müsabatdandır. Ərzullah bəy, müsabatın adını batırmayın, gedin xalayağa qaldırın. Ələkbarov Həbib Müzəffəroğlu, RS Accounting MMC baş mühasib. Mahmudov Mahmud, real. Belə bir adım tanışsın dostlar. Məmmədov Qaya, Xadişlər Nazirliyi, İdarə Rəisi. Ay, maşallah. Qaya, Qasımov Vüqar işləmir, VAP, VAP nə də? Quliyev Etibar Əlağoğlu, Bakıbus, depo müdürü. Ay, yoldan ki, sən hamı cümrə. Baxın, adı olsa, görün, parla bizim bir millət olaraq, görün nə qədər qeyri-ciddi təribəsiz adamlar var bizim aramızda. Qamrı parlament nədir? Ümumiyyətlə, parlament yev otmalıdır, yoxsa yox. O qusqanı tanıyırdınız da, indi həbsxanda çürüyür. Qusqa, Hüseyin Allah Verdizadə nədir onadır?
O 24-cü dairədə mən namizəd verəndə, o da namizədliyini vermişlər oradan. Getdi hökumətin əliyindən mandatı aldı, getdi oturdu. İmkan vermədi ki, geri çəkilsin. Mən gedim oturum. Qoşuna çıxıb onu da müdafiə edeyim. Onun ata anasını da müdafiə edeyim. Xalqımı da. Bədbəxt oldu getdi, nə özü müdafiə edə bilərdi, nə anasını müdafiə edə bilərdi, nə də bizi. Ya bu da vəziyyət. Adamdan çox yerin qalmır, özlərini tanımırlar, başa düşmürlər. Yəqin ki, indi o qusquya türmədə başa salarlar, özünü tanıyar. Yəqin ki, özünü tanıyar orada. Quliyev Ehtibar Əlağaoğlu, Bakubus, Sərdarlı Aytəm Tural, Savunturuyun İsmailov adına nömrəli məktəbdə müəllim. Aytən Sərdarlı. Tağıyev Şamil Ənvər işləmir. Yap kimi verib buradan? Bakubus MMC depo müdürü. Quliyev Ehtibar. Yox, inanmıram bu. Burada onun için kimse buradan yəqin tanıdım istəyirlər. Ona göre de hamıya bir quş. 31 sayılı dostlar, Suraxanın zamanı. Sizin de qeyriyyətinizi, ləyaqətinizi sesli görəcək ki, neçə bülleteni saxtalaşdı şeylədi, etibarsız elədiniz və qutudan cinin çıxmasına imkan vermək olmaz. Dostlar, gəlin, mən sizi çox yordum. 32-ci dairədə qaldıq. Dostlar, hələ vaxtımız var. Gəlin, 32-ci dairəndə tanış edeyim sizinlə. 32-ci dairə, demək, Suraxanı 3-cü seçki dairəsi adlanır. Burada Əli Səfazadə Anar Əli Səfaoğlu. Xırteç MMC. Həsənova Afət. Milli Məclis. Bəh-bəh. Milli Məclisin Afəti. Yəqin ki, sədaqətinə şübhə yoxdur. Mirzəyevə Yeganə, Quliyev Əfqan, Quliyev İlqar müsavatlandı. Tanımıram kimdir bu adam. Səlimov Cavad Səlimoğlu pensiyasıdır. Bir tərəfdir. Və Şıxiyevə Ülviyyə Cahandar qızı. Head Consulting İnsan Resursları Böyük Mütəxəssis MZP, MZP partiyalığı bilməm bu. Bilmirəm bu MZP-dir, kim bilməsidir. Halal olsun burada. Bizim TikTok-da dostlarımız mənə bəzi ilə tezdiniz. Eşq olsun. Təbrikler, təşəkkürlər. Qardaşlar, deməli 32 sayılda da yəqin ki, yap özünün afətin dəyişmə fikri olmaz. Burada da mən tanımıram kimlərdir. Dostlar, ola bilsin ki, burada üstən bir tərəf adamlar var. Mənim tanımadığım, sizlərin tanımadığınız, lakin xalqın adamları var, doğrudan döyüşən insanlar var ama buradan hamı deyirəm mən. Qardaşım, əgər sən bugünə qədər bu xalq üçün müsəl deməmsənsə, bu rejimin əleyhinə mövqə ortağa qoymamsansə, sənin birdən-birə çıxıb burada belə artist eləməyə bir mənası yoxdur. Sən bugünə qədər bir iş görməmsənsə, bundan sonra sənin vədin mənə lazım deyil. Ona görə sən vətənlər, adamları qiymətləndirəndə mütləq keçmişdə elədiklərinə baxın. Yaşadıqlarını fikirlərini qiymətləndirin. İnsan tam bütöv halında qiymətləndirməlidir. İndi danışdığın ağıllara görə yox. Oldu mu? Ona görə mən həmişə deyirəm ki, sizə mənim haqqımda kimin nə faktı var? Çıxın otağa, mənim öz efrimdə. Bax, dostum, üzü mənim. Desin, bax, sən bu son. Bax, fark, subut budur. Aydındır. 30-cu saylı. Xəta 1-in seçki dairəsi. Abbas Ufuat Malikoğlu, Misra İnformasiya Mübadiləsi və Təşrəbbüsdə İctimai Birliyi müxbir. Fuad Abbasov bizim jurnalist qardaşımız. Əla. Atakişiyev Namus Hacıoğlu, Gənclər İdman Nazirliyi oyunçudur. Cahangirov Xaliddin, Azərbaycan Demokrat Partiyası, Xəzər Oyun Təşkilatı, Xaliddin bəy eşq olsun, ADP-dən sədrin sənin geri götürdürsə, sən orada qalmağın sədrinə hörmətsizlikdir. Baxın, mən burada ADP-nin bütün üzvlərinə müraciət edirəm. Əgər sizin doğrudan da partiyanız varsa, sizin doğrudan da Sərdar Cəlilovuna azacıq hörmətiniz varsa, bu hakimiyyətin sizin sədrinizə elədiyi hörmətsizliyə görə siz hamınız bəyanatla namizədliklərinizdən imtina eləməlisiniz. Seçkidən çəkilməlisiniz, amma bəyanatla. Bu səbəblərə görə biz bu saxta oyunbazda iştirak eləmirik və xalqı fəal müqavimətə səsləyirik deyə bəyanat verməlisiniz. Xaladdin bəy, sizdən başlamalıyıq. Mən sizdən addım gözləyirəm. Cəfərov Natiq Mehmanoğlu, Real Partiyası oyunçudur. Əliyev Arif Məmmədoğlu, Quba
Nəqşicahan MMC, Quba Haran, Nəqşicahan Rəki, Əliyev Arif, Əliyev Yengibar, Sərrafoğlu, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi, Akademik Yusuf Məmmədəliyev adına Neft Kimya Prosesləri İnstitutu, Sənədlərlə İş Şöbəsi müdürü, YAF-ın üzvüdür. Məmmətli Kamran Fəhrədoğlu, Ağ Partiyanın sədri mavinidir. Kamran Məmmətli. Məmmətli Kamran. Abadımda siyasətləsə nə görsəm indiyə qədər? Nemətova Elnurə Oxtay qızı, Xətai bələdiyyəsi üzv. Dostlar, burada YAF kimi verib ki, ya? Azərbaycan Demokrat Partiyası, Xəzər Ünt, ADP yox. Bir dəqiqə, YAF-randır ki, verib. Əliyev Yengibar Sərrafoğlu. Bir sözləm, burada da mələ hamısı oyunçulardır. Bir dənə YAF-ın nümayəndəsi var. Kim təyin edəcək deyə bilmərəm mən. Ona görə də nəzər alaraq ki, ADP-nin nümayəndəsi öz sədrinin olan hörmətsizliyə görə namizədini geri götürəcək. Dostlar, mən təşkil edəm ki, 30 sayılda da bülletinləri etibarsız edirik. Hamısı da quş qorusuz. Şəkilini çəkirsiniz, qorusuz cibinizə çıxarmağa cəhd edirsiniz. Qoymasana çıxadıb atırsınız qutuya. Oldu mu? Amma şəkilini çəkin mütləq ki, etibarsız elədiyini sabah sübut edə bilək. Getirik 34-cü dairəyə. 34-cü dairə. Xətai 2-ci seçki dairəsi. Cəfərov Fikrət İlyasoğlu, Zirvə SD MMC direktor, bu BAP. Bu BAP nədir belə partiya? BAP. Hacıyev Şahlar Əhmədoğlu, Azərbaycan Heyvandarlıq. Hacıyev Vəsilə Cümşüd, Xəzər Universiteti, Siyasi Fəlsəfə Departament professor. Hüseynov Hüseyin, bilmədim kimdir. Hüseynov Zakir, Azərbaycan Demokrat Partiyası. Zakir bəy, salam qadam, necəsən Kevin Əfəndi? Zakir bəy, bizim partiyanın sədri Sərdar Cəlilovuna hakimiyyətin elədiyi hörmətsizliyə görə siz mütləq bəyanat verib geri çəkinməlisiniz və bunu bəyanatınızda göstərməlisiniz. Salamazsınız ki, filan-filan şeylərə görə mən bu alçaq adamların təşkil etdiyi seçkidə iştirakdan imtina edirəm. 10 gün qalmışa qədər buna hüququnuz var. Ləyaqətiniz bu ortalığa. Şəxsən mənim atama hörmətsizlik olan bir məclisə mən getmərəm. Yeri gəlmişdən, bir dəqiq bunu qutarım, siyahını həyatımızdan misal deyəcəm sizə. Hüseynov Hüseyin Namiqoğlu, Hüseynov Zakir Hüseynoğlu, demək dedim, Mir Heydərli Türkay, Qasımzadə Nicad, Zibelin Mixail, yəni bu Zibelin Mixaili ilə təyin edəcəklər dostlar. Dədəsinə onu hədiyyə ediblər həmin dairəni, mandatı daha doğrusu verəcəklər. 34-də qaldıq dostlar. Mən milli əxlaqımıza uyğun olan bir şey deyəcəm, tez, 2 dəqiqə vaxtımız var. Rəhmətli daim bir dəfə dayıoğlumu göndərdi ki, bəs mənim qonaqlarım olacaq, bəs bazı oğlanlarım gəlsin qonaq, Sərdar bəy qonaq gəlsin, Sədəbəyə çağır, Sədəbəyə də onda Naxçıvanda ekspert işləyirdi. Anam gilə 4 bacıdır, bir qardaşdır, daim 4 bacı bir qardaşıdır. Mən durdum, getdim, Sərdar bəy işlədi, gəlin nədə, mən getdim, dedi, daim gilə, daim məni görəndə Allah rəhmət eləsin. Rəşə bağını bütün Naxçıvan tanıydı. Dedi ki, sən nəyə gəlmirsən? Mən duruxdum. Mən onda bənnaş deyirəm. İnstitutu girə bilmirəm, bənnaş deyirəm. Dedim, güləcə dedim ki, bəs dayı oldu, dedi ki, qonaqlar sən dayı qonaqlarımı gəlmişəm. Dedi ki, mən səni çağırmamışam. Sərdarı çağırmışam. Get. Mən qonaqlar bildi, vəzifə sahiblərindən nədir? Təsəvvürün mənə nə ilə düşərəm? Döndüm də, gəldim evdə, vəziyyətimi görəndə bacılarım ağladı, anam ağladı. Anam da çox nadir hallarda əsəbəşən bir qadın idi. Rəhmətlik Gülsün xanım başladı ki, yetkizi qarğış döyməyə, qalxımızda üzbəyüzdü qardaşına. Sonra bizimlə baş verdi. Sədəbə gəldi, o qonaqlığa getmədi. Dedi ki, dayı, nə qədər adam göndərdi, daim sonra özü gəldi. Dedi, dayı, qardaşıma yeri olmayan məclisə mən getmədəm. Sən mənim qardaşımı qovlamışsan, bazılarım burada ağlayır, anam ağlayır, orada mənə yer yoxdur. Əsl əxlaq, milli əxlaq kilibudur. Gecəniz xeyrə qalsın, sabah saat 20:00-da görüşmə miləm, sağ olun.